إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. Amma ba'd. Əziz mömin qardaşlarım, hamınıza Allahdan qorxmağı, təqvalı olmağı nəsihət edirəm. Həqiqətən, təqva sahibi Allaha ən yaxın olanınızdır. Allah Subhanahu taala buyurur ki: "İnnemə əkrəməkum indallahi ətqakum." Allah dərgahında ən hörmətli, ona ən yaxın olanınız Allahdan ən çox qorxanınızdır. Bugün yenə Allahdan qorxanlardan, özü də ən çox qorxanlardan biri Yusuf aleyhisselam barədə danışacaq. Yusuf aleyhisselamı Məhəmməd sallallahu aleyhi və səlləm tərifləyib deyir ki, o, Əl-Kərim ibnül Kərim ibnül Kərim ibnül Kərimdir. 4 dəfə Kərim sözünü təkrar edir. Kərimin oğlu, Kərimin oğlu, Kərimin oğludur. Yəni, atası Yaqub aleyhisselam, babası İshak aleyhisselam və onun da atası İbrahim aleyhisselam hər dördü də Allahın qatında, Allah yanında ən hörmətli, ən möhtərəm, ən əziz peyğəmbərlərdir. Dördü də insanlar arasında ən möhtərəm olan insandır. Allah subhanahu teala Quran-ı Kerimdə Peyğəmbər s.ə.və müraciət edir, deyir ki, biz sənə ən gözəl əhvalatı danışırıq. Və beləliklə də ona Quran-ı Kerimdə olan ən gözəl əhvalatı, Yusuf aleyhisselamın başına gələn əhvalatı danışır. Yusuf aleyhisselam yuxu görür və yuxusunu gəlib öz atasına danışıb deyir ki: "Yə əbəti, inni raeytu əhəd əşərə kəvkəbən və şəmsə vəl qəmərə raeytuhum li səcidin." Atacan, mən yuxuda 11 ulduz, günəş və ayı gördüm. Onların mənə səcdə etdiyini də gördüm. Onların mənə səcdə etdiyini gördüm. Peyğəmbərlərin yuxusu vəhidir. Təfsir alimləri deyir ki, peyğəmbərlərin yuxusu vəhidir. Və bu yuxu onun üçün bir müjdə, göz aydınlığı idi. Odur ki, atası onu müjdələyərək deyir ki, oğlum, yuxunu qardaşlarına danışma. Yoxsa sənə hilə qurarlar. Həqiqətən şeytan insanın açıq aydın düşmənidir. Demədi ki, qardaşların sənin açıq aydın düşmənindir. Dedi ki, şeytan sənin açıq aydın düşmənindir. Şeytan insanın açıq aydın düşmənidir. Əlbəttə ki, qardaş qardaşa düşmən ola bilməz. Şeytan onu düşmənçiliyə vadar edir. Yolundan azdırır. Beləcə Rəbbin səni seçəcək, sənə yuxuları yozmağı öyrədəcək. Öz neymətini bundan əvvəl ataların İbrahimə və İshaqa tamamladığı kimi sənə və Yaqub nəslinə də tamamlayacaqdır. Bu, Yusuf aleyhisselam üçün olan fəzilətdir. Allah onu peyğəmbər seçəcək və ona, yalnız ona yuxuları yozmağı öyrədəcəkdir. Bu, onun üçün bir fəzilətdir. Beləliklə, Yusuf aleyhisselam qardaşlarına gördüyü yuxunu danışmır. Lakin buna baxmayaraq şeytan yenə qardaşlarını yoldan çıxarır. Qardaşları görür ki, ataları onu və ata bir qardaşını, Binyamini onlardan çox istəyir. Və qərara gəlirlər ki, onun üçün hilə qursunlar. Hətta bəziləri onu öldürmək istəyir. Lakin aralarından bir nəfər, Allahdan qorxan kimsə deyir ki, onu öldürməyin. Ona neysə bir pislik etmək istəyirsinizsə, atın onu bir quyuya, yoldan ötən karvan götürüb aparsın, beləliklə də yaddan çıxsın, unudulsun. Qardaşları belə qərara gəlirlər ki, onu aparıb dərin bir quyuya atsınlar. Və gəlib atalarından izn istəyirlər ki, onu da onlarla bərabər meşəyə buraxsın. Ataları da onlara deyir ki, qorxuram ki, canavar onu yeyə və bu kədərə mən dözə bilməyəm. Fikir verin, heç qardaşlarının ağlına da gəlməzdi ki, canavarın onu yediyini iddia etsinlər. Yaqub aleyhisselam onlara dedi deyə,
onların bu fikri batdı, ağıllarına batdı. Və beləliklə, onlar aparıb Yusuf Aleyhisselamı quyuya atırlar. Lakin quyuya atdıqda, baxın, o hələ uşaq ikən Allah subhanət hələ ona vəhi nazil edir və deyir ki, وَاَوْحَيْنَا اِلَيْهِ لَتُنَبِّئَنَّهُمْ بِأَمْرِهِمْ هَذَا وَهُمْ لَا يَشْعُرُونَ Sən onlara bu işləri barəsində gözləmədikləri, səni tanımadıqları bir halda xəbər verəcəksən. Əhvalatın axırında görəcəksiniz. Doğrudan da Yusuf Aleyhisselam belə bir halda onlara bu yaramaz işləri barədə xəbər verəcəkdir. Beləliklə onlar Yusuf Aleyhisselamı quyunun dibinə atır və ağlaya-ağlaya axşamüstü atalarının yanına qayıdırlar. Qayıdırlar və deyirlər ki, ey atamız, biz Yusufu əşyalarımızın yanında qoyub çıxıb getmişdik və gəlib gördük ki, canavar onu yeyib. Hətta köynəyini də göstərirlər və köynəyinin üzərində olan saxta qan ləkəsini də göstərirlər. Qoyunun qan ləkəsini ona göstərib deyirlər ki, budur, bu da sübut. Oğlunu canavar yedi. Yaqub Aleyhisselam çox səbirli idi. Və o deyir ki, mənə gözəl səbir gərəkdir. Söylədiklərinizin müqabilində isə Allahdan kömək diləyirəm. Allah mənə kömək olsun. Fikir verirsiniz, necə əxlaqlı, tərbiyəli insan idi. Onları təhqir etmədi, onları söymədi. Əksinə Allahdan kömək dilədi. Onların bu işlərinə qarşı Allahdan kömək dilədi. Budur. Karvan gəlib quyunun yanından keçərkən, onlardan biri gəlib quyudan su çıxarır. Su çıxardıqda Yusuf Aleyhisselam da bedrə ilə birgə bayra çıxır. O Yusufu gördükdə qışqırıb deyir ki, müjdə, müjdə, oğlan uşağı tapmışam. Yəni onlar sevinir ki, bunu yaxşı qiymətə satacaqlar. Bununla da pul qazanacaqlar. Və beləliklə onu öz yüklərinin içərisində gizlədir və Misirə çatdıqda bir Misirliyə satırlar. Misirli də öz həyat yoldaşına tapşırır ki, ona yaxşı baxsın, onu özünə oğul etsin, oğulluğa götürsün. Və beləliklə Yusuf Aleyhisselam onun evində yaşamağa başlayır. Yusuf Aleyhisselam onun evində çox gözəl şəraitdə yaşayır və bunu da Allah Taala ona nəsib edir. Allah Subhanahu Taala da buyurur ki, "Vallahu qalibun ala emrihi, velakin əksərən-nəs la yələmun." Allah öz işini qələbə ilə başa çatdırandır. Lakin insanların əksəriyyəti bunu bilmir. Allah hər kəsə istədiyinə, istədiyi kimi köməklik göstərir. Bu onu dünyada da, axirətdə də xoşbəxt edir. Hayf ki, insanların əksəriyyəti bunu dərk etmir. Bunu başa düşmürlər. Yusuf 7 yaşına çatdıqda Allah Taala ona gözəllik verir. Elə bir gözəllik verir ki, dünyada onun payı bərabəri olmur. Olmayıb, olmayacaq da. Və həmçinin ona mühakimə yürütmək bacarığı və elm, peyğəmbərlik verir. Bu cür nə Allah Subhanahu Taala yaxşı iş görənləri mükafatlandırır. Günlərin bir günü o Misirlinin, o zadəgən kişinin arvadının Yusufə gözü düşür. Yusuf doğrudan da gözəl olur və qadın onunla yaxınlıq etmək istəyir. Gəlir onun otağına, qapıları bağlayır və deyir ki, "Di yanıma gəl." Onu çağırır. Lakin Yusuf Aleyhisselam Allaha sığınır. Sonra da deyir ki, "Allah uzaq eləsin. Axı sənin ərin mənim ağamdır. Mənə yaxşı baxmışdır." Fikir verin, ərinin ona göstərdiyi o hörməti, o yaxşılığı heç eləmir. Şübhəsiz ki, zalimlər nicat tapmazlar. Əlbəttə ki, xəyanət edənlər nə bu dünyada, nə axirətdə nicat tapmazlar. Qadın artıq ona meyl edir və onunla yaxınlıq etmək istəyir və onu öz ağuşuna çəkmək istəyir. Lakin Allah subhanahu ta'ala onu qoruyur. Allah subhanahu ta'ala buyurur ki, كَذَٰلِكَ لِنَصْرِفَ عَنْهُ السُّوَ وَالْفَحْشَى اِنَّهُ مِنْ اِبَادِنَ الْمُحْلَفِينَ Biz onu, bu pisliyi və çirkin əməli ondan uzaqlaşdırdıq. Həqiqətən, o bizim seçilmiş sadiq qullarımızdandır. Sadiq, ixlas da Allaha ibadət edən qullardandır. Yusuf bu sözü deyib qapıya tərəf qaçır. Yusuf canını qurtarmaq üçün, qadın da arzusuna çatmaq məqsədi ilə onun arxası ilə qapıya tərəf qaçır və qadın onun köynəyindən yapışır. Köynəyindən yapışıb onun köynəyini cırır. Arxa tərəfdən köynəyini cırdıqda
Bu vaxt onların qarşısına Yusifin ağası çıxır. Ağası çıxanda qadın Yusifi qabaqlayır və ərinə deyir ki, sənin həyat yoldaşına, namusuna toxunan adamın cəzası nə ola bilər? Ancaq zindan, onu zindana atmalısan ki, layiqli cəza verəsən. Yusif aleyhisselam deyir ki, o məni yoldan çıxartmaq istəyirdi. Mən isə ona toxunmadım. Bu vaxt o zadəgan kişinin yanında olan ağıllı vəziri ona nəsiyyət edir. Və deyir ki, bax, əgər Yusifin köynəyi qabaqdan cırılmışsa, onda demək o qadına təcavüz edirdi və qadın onun köynəyini cırıb. Yox, əgər arxa tərəfdən cırılmışsa, demək Yusif ondan canını qurtarmaq istəyirdi, qadın onun köynəyini cırdı. Və kişi görür ki, Yusif aleyhisselamın köynəyi arxadan cırılıb və başa düşür ki, bu öz qadınının vurduğu bir hilədir və deyir ki, şübhəsiz ki, bu sizin qadın hilələrinizdəndir. Bununla kifayətlənmir, ürəyi soymur və üstəlik də deyir ki, həqiqətən də sizin hiləniz böyükdür. Həqiqətən də sizin, siz qadınların hiləsi böyükdür. Yusif aleyhisselama nəsiyyət edir ki, bunu heç kəsə danışma. Qadına da deyir ki, sən günah işlətdin. Allahdan bağışlanma istə ki, Allah səni bağışlasın. Baxın, bu yerdə qadının əri və köməkçisi var idi. Bir də Yusif aleyhisselam idi. Bəs şəhərdə olan qadınlar bu məsələdən, bu hadisədən necə xəbər tutdular? Əlbəttə ki, nə kişi, nə onun vəziri, nə də Yusif aleyhisselam onlara heç bir şey söyləməmişdi. Əksinə qadın özü bunu orada burada danışdığına görə bu söhbət şəhərdəki qadınlar arasında yayıldı və qadınlar ona isteza ilə deyirlər ki, zadəgən qadının arvadının öz köləsinə gözü düşüb. Onu elə yoldan çıxarıb ki, qadının ürəyi coşub və onunla öz köləsi ilə yaxınlıq etmək istəyib. Qadın bunların bu dedikodularını eşitdikdə onlar üçün məclis qurdu. Və o qadınların hamısını o məclisə dəvət etdi. Onların əllərinə bıçaq və meyvə verdi və dedi ki, soyun, yeyin. Yusif aleyhisselama da əmr etdi ki, onların qarşısına çıx. Qoy səni görsünlər. Yusif aleyhisselam onların qarşısına çıxdıqda, onlar mat-məhsəl qalıb əllərini kəsdilər. Onun gözəlliyinə necə heyran oldularsa, unudub, özlərini unudub əllərini kəsdilər. Və dedilər ki, Allah bunu qorusun. Bu ki, bəşər deyil. Bu ancaq möhtərəm, ehtirama layiq bir mələkdir. Gör, nə gözəllikdə olursa, qadınlar onu mələk hesab edir. Bəli, Peyğəmbər s.ə.v. deyir ki, üçüncü səmada Yusif aleyhisselamı gördüm, ona gözəlliyin yarısı verilmişdir. Subhanallah, gözəlliyin yarısı və biz möminlər, cənnətə daxil olan insanlar, Allah bizi onlardan etsin. Yusif aleyhisselam kimi gözəllikdə cənnətə daxil olacaq. Yusif aleyhisselam qadınların təəccüblənməsini görür və zadəgan kişinin arvadının belə söz söyləməsini eşidir və Allaha dua edir. O qadın deyir ki, baxın, məni qınayırdınız, gördünüz ki, bu necə gözəldir. Bununla hər kəs yaxınlıq etmək istər. Və odur ki, əgər o mənim əmrimi yerinə yetirməsə, mənimlə yaxınlıq etməsə, onu zindana atdıracaqam və orada zəlil olacaqdır. Yusif aleyhisselam isə qadının bu sözlərinə rəğmən Allaha dua edir. Allaha dua edir, deyir ki, Rabbis sicnə əhəbbu iləyə mimmə yad'unəni iləyh və illə təsrif anni keydəhunnə asbu iləyhinnə və əkun minəl cəhilin. Dua edir, deyir ki, ey Rəbbim, mənim üçün zindan bunların məni sövq etdikləri işi görməkdən daha xoşdur. Əgər bu qadınların hiləsini məndən uzaq etməsən, mən onlara meyl edər və cahillərdən olaram. Baxın, Yusif aleyhisselamın qadınla yaxınlıq etmək, zina etmək ehtimalı çox böyük idi. Amma Allah onu qorudu. Çünki o əvvəlcədən Allaha qarşı ixlaslı olanlardan idi deyə Allah ixlaslı bəndələrini qoruyandır. Allah onu qorudu. Birincisi, Yusif çox gözəl idi. Cəlb edici bir cavan idi. İkincisi, o gənc idi və onun şəhvəti də güclü idi. Və zina etmək ehtimalı da onda çox idi. Lakin o özünü saxladı. Üçüncüsü, qəriblikdə idi. Əlbəttə ki, onun yanında heç kəs yox.
nə bir qohum, nə bir tanış, nə bir dost. O bunu etsəydi, heç kəs onu görməzdi. Dördüncüsü, o qul idi, qadın da onun ağası. O deyə bilərdi ki, ağam mənə əmr edir, mən də bunu edirəm. Məcburam, mənə məcbur edir. Lakin bu məcburiyyətə baxmadı, onun hədəsinə, onun əmrinə fikir vermədi. Beşincisi, qadın zadəcan idi. Zadəcan, varlı. Neçə-neçə kişilər var ki, varlı qadınlar arzu edir. Amma Yusuf aleyhissalam bundan imtina etdi. Altıncısı, qadın zina etməyə artıq hazır idi. Geyinib gözəl vəziyyətdə onun yanına gəlmişdi. Və Yusuf aleyhissalamı yoldan çıxara bilərdi. Lakin o buna da aldanmadı. Yedincisi, onların yanında heç kəs yox idi. Bu işi görsəydilər, heç kəs bu iş barədə heç kəsə xəbər verməyəcəkdi. Səkkizincisi, qadın qapıları bağlamışdı. Qapıları kim aça bilərdi? İçəridə tək tənha qalmışdılar. Doqquzuncusu, qadın Yusifdən yapışdı. O isə ondan canını qurtarıb qaçdı. Və nəhayət olsun, onuncusu, qadın bu cür onu hədələdi ki, səni zindana atacağam, sənin başına oyun gətirəcəyəm. Lakin Yusuf aleyhissalam əksinə sevindi və Allaha dua etdi ki, Allahım, zindan mənim üçün daha xeyirlidir, daha fəzilətlidir. Və əlbəttə ki, ağası qadınının sözünə uyaraq onu zindana attırdı. Yazıq Yusuf zindanda neçə illər qaldı. Zindana onunla bərabər iki cavan da attılar. Bu cavanlar bilirdilər ki, Yusuf aleyhissalam yuxu yozmağı bacarır. Odur ki, onlar gördükləri yuxunu ona danışdılar. Biri dedi ki, mən yuxuda gördüm, ağam üçün şərab paylayıram. O birisi də deyir ki, mən gördüm ki, başımın üstündə çörək, quşlar da onlar ondan dimdikləyib yeyir. Bunu bizim üçün yoz. İndi siz bunun dəvət üslubuna baxın. Bu iki cavan ondan yuxu yozmağı tələb edir. Bu gör onlara nə cavab verir. Deyir ki, yuxu yozmaq qabiliyyəti Rəbbimin mənə öyrətdiklərindəndir. Və mən Allaha iman gətirməyən və ahirəti inkar edən bir qövmün dinindən lap əvvəldən uzaqlaşmışam. Bunun yuxunun yozumuna heç bir aidiyyəti yoxdur. Bu açıq aydın onlara tövhidi başa salır. Sonra deyir ki, mən atalarım İbrahimin, İshakın və Yaqubun dininə tabi oldum. Tək Allahlıq dininə. Hər hansı bir şeyi Allaha şərik qoşmaq bizə yaraşmaz. Peyğəmbərlərə yaraşmaz. Bu, Allahın bizə və bütün insanlara olan lütfudur. Lakin insanların əksəriyyəti şükür etmir. Yəni, əksəriyyət kafirdirlər. Ey mənim zindan yoldaşlarım! Ayrı-ayrı tanrılar yaxşıdır, yoxsa tək olan hər şeyə qalib gələn Allah? Fikir verin. Görün, necə dəvət edir. Ayrı-ayrı, başqa-başqa tanrılar yaxşıdır, yoxsa tək olan hər şeyə qalib gələn Allah? Ondan başqa ibadət etdikləriniz sizin və atalarınızın qoyduğunuz adlardan başqa bir şey deyildir. Bu demək istəyir ki, o bütlərin ancaq adı var. Nə bir zərər verə bilərlər, nə bir xeyir verə bilərlər. Onların adlarından başqa bir şey yoxdur. Ağac, əski, daş və s. Bu adlardan başqa onlarda bir şey, bir qüvvə yoxdur. Allah onlara dair heç bir dəlil nazil etməmişdir. Varsa göstərin görək, hansı ayədə, hansı hədisdə Allah subhanətə alə və yaxud Peyğəmbər s.ə.v. deyir ki, Allahdan başqasına şərik qoşun. Haradadır o dəlil? Göstərin, hökum yalnız Allahadır. O əmr etmişdir ki, yalnız ona ibadət edəsiniz, doğru din budur. Lakin insanların əksəriyyəti bunu bilmir. Beləliklə, Yusuf aleyhissalam onlara yuxularını belə yazır ki, sizlərdən biri şərab paylayan olacaq, digər isə edam etdiriləcək. Və belə də olur. O iki nəfəri padşah zindandan çıxartdırır. Birinə öz yanında yer verir, şərab paylayan. Digərini isə edam etdirir. Öldükdən sonra quşlar gəlib onun başından dimdikləyir, yeyir. Lakin Yusuf aleyhissalam şərab paylayana deyir ki, ağanın yanında məni yad edərsən, deyərsən ki, zindanda Yusuf adlı birisi var. Onun yadından çıxır və Yusuf neçə ildə zindanda qalır. Günlərin bir günü padşah yuxu görür. Yuxuda görür ki, 7 arıq inək, 7 kök inəyi yeyir və 7 quru sümbül və 7 yaş sümbül görür. Bunun yozumunu əyan əşrəflərindən soruşduqda onlar deyir ki, bu qarmaqarışıq yuxudur. Biz bunu yoza bilmərik. Bu vaxt şərəf paylayan deyir ki, mən bilirəm bu yuxunu kim yoza bilər. Bircə məni Yusifin yanına göndərin. Onlar
onu Yusuf'un yanına göndərir və o gəlib görün Yusuf aleyhisselama necə müraciət edir. Bu da onun fəzilətinə dəlildir. Gəlib deyir, ey Yusuf, ey doğru danışan. Ərəbcə görün necə gözəl səslənir. Yusufu eyyuhas siddiqu. Siddiq adlandırır onu. Çünki o, onun yuxusunu necə yozmuşdursa, elə də oldu. Bu yuxunu yozmağı ondan xahiş edir və Yusuf aleyhisselam ona bu yuxunu yozur. Deyir ki, sizə əvvəlcə 7 il bolluq gələcək, sonra isə quraqlıq. Bolluq olduqda yığdığınız məhsulu saxlayın, quraqlıq illərində yeyərsiniz. Bu vaxt padşah tələb edir ki, onu yanıma gətirin. Onun bu yuxunu yozması padşahın xoşuna gəlir. Və gəlib deyirlər ki, sən azadsan, padşah səni azad etdi. Öz huzuruna çağırır. Subhanallah. Hər birimizi padşah zindanda olduğumuz vaxt gəlib azad etsəydi, gülə-gülə, böyük məmnuniyyətlə zindanı tərk edib, zindandan tezliklə çıxardı. Yusuf aleyhisselam isə özünə bəraət qazandırmamış, zindandan çıxmaq istəmir. Deyir ki, qayıt get, ağanın yanına soruş ki, mənim günahım nə idi axı? Qadınlar məni niyə zindana attırdılar? Nə üçün qadınlara inandılar? Və o gəlib padişaha Yusufin dediklərini deyir. Padişah da qadınlardan soruşduqda, qadınlar deyir ki, Allah eləməsin, bizim ona qarşı heç bir iradımız yoxdur. Zadəgən kişinin arvadı deyir ki, artıq haqq bəlli oldu. Əl-ənə həs-həsəl haqq. Artıq haqq bəlli oldu. Mən onu yoldan çıxmışdım. Onun heç bir günahı yoxdur. Ondan sonra Yusuf aleyhisselam zindandan çıxır. İndi bu peyğəmbərin bu cür səbirli olmasının fəzilətini bu hədislə daha geniş başa düşəcəksiniz. Peyğəmbər s.ə.v. deyir ki, Allah Yusuf aleyhisselama rəhmət eləsin. O qədər zindanda qaldı. Onun yanına gəlib müjdəçi azad olduğunu ona bəyan etdi, müjdələdi, amma o yenə zindandan çıxmadı. Özü üçün bəraət tələb etdi. Vallahi ki, əgər mən onun yerində olsaydım, mən çıxardım. Peyğəmbər s.ə.v. deyir bunu. Mən onun yerində olsaydım, mən çıxmış olardım. Amma o dözdü. O səbr etdi. Bu da onun fəzilətidir. Sonra padişah onu öz yanında bir vəzifə vermək istəyir. Və Yusuf aleyhisselam deyir ki, Misir xəzinəsini mənə tapşır. Mən onu qoruyaram. Padişah elə deyir. O, gələn məhsulu xəzinəyə yığır. Elə ki, quraqlıq illəri başlayır. Yusuf aleyhisselamın qardaşları eşidir ki, Misirdə bir padişah var, yaxşılıq edir, köməklik göstərir. Özündə olan var dövlətdən olmayanlara verir və yola düşürlər, gəlirlər o padişahın yanına. Onun yanından da Yusuf aleyhisselamın yanına. Və Yusuf aleyhisselam onların yüklərini ərzaqla doldurur, gətirdikləri pulları da yükün içinə qoyur ki, geri döndükdə o pulu görüb, bir daha geri qayıtsınlar və deyir ki, gedin, ancaq ərzaq üçün bir daha gəlmək istəsəniz, ata bir qardaşınızı da gətirərsiniz. Yəni, Binyamini də gətirərsiniz. Binyamin onun doğma qardaşı olur. Beləliklə, onlar geri qayıdır və atalarından izin istəyirlər ki, Binyamini də özləri ilə götürməyə izin versin. Ataları deyir ki, siz istəyirsiniz ki, Yusifə izin verdiyim kimi ona da izin verin. Yusifin başına oyun gətirdiyiniz kimi onun da başına oyun gətirəsiniz. Və qardaşları deyir ki, əgər sən onu bizimlə göndərməsən, padişah bizə ərzaq verməyəcək. Və yüklərini açıb pullarını gördükdə atalarına deyirlər ki, görürsən, onlar hətta bizim pulumuzu da qaytarıblar. Göndər bizimlə qardaşımızı, biraz da ərzaq götürək. Beləliklə, onlar Binyamin də götürüb Yusuf aleyhisselamın yanına gəlir. Və Yusuf aleyhisselam bu dəfə onlara ərzaq verdikdə qardaşının yükünün içinə bir piyalə qoyur. Sonra onlar yüklərini götürüb çıxıb getdikdə zarçı gəlib çağırıb deyir ki, dayanın, siz oğurluq etmişsiniz. Onlar da deyir, siz bilirsiniz ki, biz bu məmləkətə fitnə fəsad törətmək üçün gəlməmişdik. Biz oğru da deyirik. Yusuf aleyhisselam deyir ki, yaxşı bəs, padişahın piyaləsi sizdən çıxsa onda necə? Qardaşlar deyir ki, kimin yükündən çıxsa onu da tutub öz yanında saxlayarsın. Axtarırlar, Yusufin qardaşının yükündən çıxır, Binyaminin. Və Binyamini Yusuf öz yanında saxlamalı olur. Bu vaxt qardaşları deyir ki, onun elə qardaşı Yusuf də belə oğru idi. Subhanallah. Yusuf aleyhisselam onlara baxır ki, bunlar nə danışır? Amma əxlaqına baxın, onlara cavab vermir.
Əksinə deyir ki, Allah sizə kömək olsun. Allah sizə bu etdiyiniz əməli yadınıza salacaq. Yadınıza düşəcək ki, siz xətaya yol vermişdiniz, səhv etmişdiniz. Mənə qarşı düzgün mövqe tutmamışdınız. Və beləliklə onlar çıxıb kör peşman gedirlər. Getməmişdən qabaq bir kənara çəkilib, məsləhətləşirlər ki, nə edək? Padşaha müraciət edirlər ki, bizlərdən birini saxla, qardaşımızı aparaq, ataları çox qocadır, buna dözə bilməyəcək. Amma Yusuf Aleyhisselam deyir, xeyr, əgər biz onun yerinə başqasını saxlasaq, əlbəttə zalimlardan olaraq. Bəs yaxşı, Yusuf Aleyhisselama bu cür tədbir görməyi, qardaşını öz yanında saxlamağı kim öyrətdi? Axı o məmləkətin padşahının qanununa görə kimisə öz yanında saxlamaq olmazdı. Müəyyən bir oğurluq olmalıydı ki, qardaşını öz yanında saxlasın. Bu tədbiri ona kim öyrətdi? Allah subhanət alə deyir ki, biz Yusifə belə bir tədbir öyrətdik. Yoxsa padşahın qanununa görə o qardaşını tutub öz yanında saxlaya bilməzdi. Allahın istədiyi isə istisnadır. O məmləkətdə belə iş görmək olmazdı. Və Yusuf Aleyhisselamın etdiyi bu əməl düzgün deyildi. Amma Allah da ona bunu əmr etdi. Məsləhət üçün belə etdi. Allah istədiyini edir. Sonra onların arasında ən böyük qardaşları Robel qardaşlarına deyir ki, axı atamız bizdən söz aldı, əhd aldı ki, Binyamini qaytaracaqıq. Vallahi ki, atam izin verməyincə və ya Allah mənim barəmdə hökm çıxarmayınca mən bu torpağı tərk etməyəcəyim. Gedin. Onlar atalarının yanına dönür və ataları onlara deyir ki, İnni yəşku bəhdi və hüzni iləllah. Mən dərd qəmimi yalnız Allaha açıb söyləyirəm, ona şikayət edirəm. Allah özü mənə kömək olsun. Allah özü mənə kömək olsun. O sizin etdiklərinizdən xəbərdardır. Sonra deyir, ey oğlanlarım, gedin yenidən Misir əyalətinə. Onlar yenə hökmdarın huzuruna qayıdır və bu vaxt artıq Yusuf Aleyhisselam açıb onlara hər şey deyir. Deyir ki, yadınızdadırmı siz Yusufun başına nə oyun gətirdiniz və eləcə də bu qardaşının başına nə oyun gətirdiniz? Onlar deyirlər ki, yoxsa Yusuf elə sən özünsən? Deyir, əlbəttə, mən Yusufəm, bu da mənim qardaşım Binyamindir. Allah sizin etdiklərinizi bağışlasın. Görün, necə rəhmli olur. Allah sizin etdiklərinizi bağışlasın. Qayıdın, gedin, atanızı, ananızı da bura gətirin. Atamın gözləri kör olub. Mənim bu köynəyimi onun gözlərinin üstünə atarsınız, gözləri açılacaq. Bu da Yusuf Aleyhisselamın fəziləti. Bu da ona Allah tərəfindən olan bir möcüzə. Onlar gəlib atalarının yanına hələ çatmamış ataları uzaqdan iyisini hiss edir. Yusuf Aleyhisselamın iyisini və deyir ki, əgər mənim ağlımın çaşdığını hesab etməsəydiniz, deyərdim ki, mən Yusufin iyisini duyuram, hiss edirəm. Onlar deyirlər ki, sən elə əvvəlki yanlışlığındasan. Yusuf artıq çoxdan ölüb və gəlib köynəyini onun gözünün üstünə attıqda gözləri açılır və deyir ki, görürsünüzmü? Mən axı sizə deyirdim, o sağdır. Sonra hamılıqla Yusufin yanına gəlirlər. Yusufin yanına gəldikdə o ata-anasını bəş-bəş qucaqlayır, bağrına basır və onları öz taxtına qaldırır. Beləliklə, Yusuf Aleyhisselamın 11 qardaşı, atası və anası onun qarşısında hörmət əlaməti olaraq, təzim, ibadət məqsədi ilə deyil, hörmət əlaməti olaraq səcdə edirlər. Və Yusuf Aleyhisselam deyir ki, ata, atacan, budur mənim gördüyüm yuxunun yazımı. 40 il bundan əvvəl Peyğəmbər yuxu görmüşdür. Salman Farisi deyir ki, o yuxu ilə bu əhvalat arasında 40 il keçmişdir. 40 ildən sonra onun yuxusu gerçəyə çevrilir. Və beləliklə, Yusuf Aleyhisselam Allaha təşəkkür edir, minnətdarlığını bildirir və deyir ki, Rabbi qad ətəytəni minəl mülki və əlləmtəni min təəvilil əhədis fatirəs səməvati vəl ard Əntə vəliyi fid dünya vəl əxirə təvaffəni muslimən və əlhikni biz salihin. Ey Rabbim, sən mənə bir qədər mülk səltənət verdin və mənə yuxuların yozumunu öyrətdin. Ey göyləri və yeri yaradan, sən dünyada da, ahirətdə də mənim hamimsən, mənə himayə edənsən.
Odur ki, mənim canımı müsəlman olaraq al və məni əməli salihlərə qovuşdur. Allahdan da diləyim budur ki, Allah bizim hamımızın canını müsəlman olaraq alsın və bizi o əməli salihlərə, peyğəmbərlərə, siddiqlərə, şəhidlərə qovuşdursun. Təqulu qavli həzə və əstəxfirullah əliyi və ləkum və lisəyri l-müsliminə min kulli zəm fəstəxfiruhu və tubu iləyh. İnnehu huvəl-ğafurur-rahim.